Hər kəsə salam, sizinlə mənəm Hüseyin Əzizoğlu. Bir şey nəzərinizə çatdırım ki, bu aydan etibarən siz bizim təkcə vaynlarımızdan deyil, həm də YouTube-a yerləşdirdiyimiz geniş videolardan faydalanacaqsınız. Əzizin dilində desək, YouTube-dan pul qazanacağıq. Mövzularımızı isə gündəmdən seçəcəyik. İlk mövzumuz isə 1 manatlıq dönərlə 10 manatlıq dönərin arasında olan fərqdir. Elə isə düşək şəhəri araşdıraq. Hansı dönər nətərdir, çoxu bilmir. Hüseyin Əzizoğlu hamısını bir-bir yoxlayacaqdır insanlığa xatir, göstərəcəkdir nə qədər fərqi var. Deməli, hazırda biz satışı ucuz olan, satışı 1 manat 50 qəpik olan dönərxananın qarşısındayıq. Girib indi içəridə dönərin dadına baxacaq. Səncə necə olacaq, Əziz? Girək yoxlayaq da. Səncə necə olacaq? Görərik də indi nə olur. Yəni, burada dönərin dadından baxandan sonra gedəcəyik satışı 10 manat, 15 və 20 manat olan dönərdən yeməyə. Görək, yəni sizə hansılardan məsləhət görəcəyik. Gəlin, getdik. Seyid, salam əleyküm. Ay Seyid. Haccan, haccan, əleyküm əsalam, xoş gördük sizi. Ataba, biz bu günləri belə bir qısa veriliş hazırlayırıq ki, 1 manat 50 qəpikli dönərlə 10 manat, 20 manatlı dönərin arasında olan fərq nədir? Yəni, bu da ətdən olur, o da ətdən olur. Sən bu dönərin içində nə qatırsan? Mən bu dönərin içində məhəbbət, eşq, sevgi. Məni görün, nə günə saldın məhə? Yeyəndən sonra deyirsən, yerlə məni, ayrı baba. Bəli, indi biz sənə dönərimin dadına baxacaq, sonra gəyib 20 manatlıq dönəri yiyəcəyik ki, gəlib bunlar arasında fərq nədir? Seyidin dönəri daha məsləhətdir, hər kəsdə məsləhət görürəm. 20 manatlıq dönəri yiyim sənə? Yox. Yox? Yox. Bəndən vaxt gəldi bu obyektin qabağa, yəni part deyir. Yəni uşaqlar, yəni Seyidin dönərindən xoşunuz gəlir. Bəli. İndi dönərin əsas dadına baxacaq Əziz. Gördüyünüz kimi, yəni formasından da bilinir ki, çox yiyəndir. Seyidin məhəbbət dolu dönərini idi. Satışı 1 manat 50 qəpik olan dönər idi. Dadı da yaxşı idi, normal idi. İndi buradan tərpəni, yəni bahalı, satışı baha olan dönərdən dönərin dadına baxmağa. Əziz, Seyidin dönəri necə idi? Mənə görə əla. Gedək 20 manatlığa. Gedək. Gedirik bahalı dönər yeməyə, bahalı dönərin dadına baxacaq və sizə təbii ki, tövsiyələrimiz olacaq ki, hansı dönər yaxşıdır. Yəni, əslində burada qiymət baxımından artıq hər şey aydındır, amma bir də bunu dadmaq lazımdır. Əziz dostlar, deməli, hazırda biz qiyməti 5 manat və 48 manat arası oynayan dönərxananın qarşısındayıq. Gəlin, keçik səhə görə bu 48 manatlıq dönər necə olur, qardaşım? Bu, ceyran ətindən olur, şir ətindən. Bəlkə dinəzabı. Gələk baxaq. Deyim kimi, qiyməti 5 manat və 48 manat arası dəyişən dönərxanadayıq biz hazırda. Yəni, kuxunadayıq, gəlmişik buranın dönərçisi ilə danışaq, usta ilə danışaq, görə bu dönər, yəni nə məsələdir bu 48 manatı dönər alar qardaşım. Usta, salam mələyəküm. Aleyküm səlam. Bir üzvü döndər biz tərəfə. Üzünü mənə bəstərəcək. Abi, deməli, biz eşitdik ki, sizdə qiymətlər 5 manat və 48 manat arası dəyişir. Evet. Yəni, bu dönərə siz nə qatırsınız? Biz dönərə öz tərbiyəmi qatıyorum yani. Ney? Öz tərbiyəmi qatıyorum yani. Yox amına. Yılların verdiyi tecrübəyə sahib olarak bastırmamı kendi özel yapıyorum. Abi tamam, bu 1 manatlık dönərlə bu 48 manatlıqın arasında ne fərq var? Şimdi 1 manatlık dönərlə 8 manatlık farkında ben onu 1 manata niye verdiklerini bilmem ama benim dönerim onlarınkinden yani çok üstün olabilir. Abi indi bir sene inirik, sen bize döner düzeltirsen. Biz o döneri yiyirik, görürüz senin dönerinle onun dönerinin arasında ne fərq var? Deməli, əziz izləyicilərimiz, gördüyünüz kimi dönərimiz də gəldi. İndi biz bu dönərin dadına baxacaq. Başlayaq, əziz. İndiyənə qədər belə bir dönər yeməmişdim. Yəni, həqiqətən 48 manat dəyər. Dəyər, əziz. Dəyər, dəyər. Əla, doğrudan da qəşək dönər idi. Allah onların sağ eləsin, ustanın da əlləri var olsun. Şəxsən mən milyoner biri olsam, yəni gündəlik dönərimə 48 manat verirəm. Yəni milyonersən, prost yəni göz gizəlsən. Allah vur, Allah vurmuş dələ sənin. Sənin göz qaytarırsan.
İlqar, necə idi deyər? Super, həm gigiyenə cəhətdən, həm də ki, ümumiyyət gigiyenə cəhətdən. Super bir dönər idi. Bir dənə gürültülü bir alqış. Siz ən çox hansı dönərdən yiyirsiniz? Yəni qiymət cəhətdən bahalı yoxsa ucuz? Bahalı ən çox. Bahalı? Bəli. İşdimi görüşü bir yaxınlarda bir kişiyə 6 dənə arvadı doğrayıb, ucuz yəni dönərxanaları paylayıb. Yerlə məni, Ayropa var. Əlbəttə ki, bahalı dönər. Niyə? Çünki bilmirəm, ucuz dönərin içində nə olur, nə mənşəyi bilinməyən ətlərdən hazırlanır. Ucuz dönər yoxsa bahalı dönər? Bahalı dönər. Sizdə? Bahalı dönər. Niyə? Çünki 1 manatlıq dönərdə nə olar ki? Orta, nə ucuz, nə bahalı. Məncə bahalı dönər. Niyə? Çünki keyfiyyətdən irəli gələrək 10 dəfə 1 manatlıq dönə yeməkdənsə ya 1 manatlıq qəpik dönə yeməkdənsə bir dəfə yeyərsən 10 manatlıq dönə yeyərəm. Əslində heç bir dönəri sevmirəm. Amma belə gənclərə məsləhət kimi bahalı dönəri məsləhət görərəm. Çünki tərkibi və keyfiyyətinə görə məncə daha yaxşıdır. Yəni 1 manatlıq dönər nə olacaq ki? Məncə mənim üstümdə şəxsən nə qədər pul olsa ona uyğun dönər yeyirəm. Yəni elə çox fərq eləmir mənə. Dibimizə uyğun da nə qədər pul olur, elə olur ki, evdən 1 manatla çıxırsan, məcbur 1 manatlıq dönər yiyirsən, ayranla pulsuz. Ucuz dönər. Niyə? Həm sərfəldə, həm də doyumculdur. Nə ucuz dönər, nə bahalı dönər. Hələlik bu qədər. Digər buraxılışımız fevral ayının 30-u olacaq. Bizi izləməyi, bizə abunə olmağı unutmayın. Öpürəm. Всё? Всё, всё. Давай, ждём.